Əziz tamaşaçılar, bənnamiyə həmbəsli insanı tamaşa edirsiniz, çox xoş gəlibsiniz bənnamiyə. Mən İrəz Rizayi, Arəş Nasır Otaq Fərmanda sizə salam ərz edirik. Bir nə deyim, ayın 28-idir, 1397. Bənnamiyə həmbəsli insanı ixtisas vermişik. Cümhuriyyə İslami hükumət işkəncəcərdir. Bugün bənnaməmizdə istəyirik bu orta danışaq ki, Cümhuriyyə İslami hükumətində nəcür işkəncə olurlar insanlar, Nəcür Cümhuriyyə İslami bərxurd edir azadı xahlarına, mübarizələrlə və şikəncəsinə mənisi nə mənədir Cümhuriyyə İslamidə və kullan şikəncə mənisi amm-orində nə mənisi vardır. Həmən ki, cərəyəndəsiz Cümhuriyyə İslami hər insanı ki, dəskir edir, mordu azar o, əziyyət cismi, ruhu qərar verir. Cümhuriyyə İslami dər mətrəh eləyibdir söhbətdəndə, müsahibələndə və kullən vəxti ki, sazmanı, əfv-i beynəlmələr ya hüquq-i bəşər ya ayrı bir qismətlərdən gedirlər, bazı edirlər zindanları ya Cümhuriyyə İslami istəyirlər keşvərində, dər əs gedirlər İran keşvərində bazı edirlər, dər əs danıbdır və deyib bizim şikəncəmiz yoxdur və Cümhuriyyə İslaminin hükumətinin altında zindanlar şikəncə olmurlar. Bu məsail morində dər əsb günləri gəli-gəlini dəvət eləmişik, söhbətə oturaq, görək şikəncə mənisi nəmlədir və ya Cümhuriyyə İslamidə şikəncə vardır, hükumət şikəncəyərdir ya yoxdur. Və bu şikəncənin təsirləri zindəqanlıqlarında mərdimin və cəmiyyənin morində. Gəli-gəli bənnamiyə həmbəsliyə xoş gəlibsiniz. Təşəkkür edirəm, salam ərz edirəm xidmətinizə və həmkarınızın xidmətində və bu bərnaməni görənlərə. İcazə verin, bu cür başlayaq ki, Cümhuriyyə İslami məxsusən axərin söhbətlərdə ki, var idi. İsmail Bəxşin mordində eylam eləyibdir ki, Cümhuriyyə İslami sərənindən ki, biz şikəncə eləməmişik İsmail Bəxşini və dər əs dəskirlik mövqeyində ki, 5 nəfər getmişlər İsmail Bəxşini dəskir eləyələr. Dərgirlər vücuda gəlibdir və bunlar şikəncə deyirlər. Mənim sualım budur müşəxxəs. Aya, Bəxt bir dənə bir nəfər istəyirlər dəskir eləyələr, bir dənə siyasi adamı, bir dənə mötəqid bir ayrı nəzər ya mübarizi. Bu dəskirdə zərb-i şət və ayrı əziyyət azar ki, vücuda gəlir ki, dəskir eləyələr. Aya bu cüz işkəncə hesab olur? Qalıb ki, nəcər zərb-i şət mi ola Cümhuriyyə İslaminin Hamı tanı Cümhuriyyə İslamı, bunun məmurları, pastarları, komitəçiləri gəlib birini tutanda və çoxlu ilə də bir cürdür. Tutmaq həmin möhkəm əziyyəti azad eləmək, vurmaq, şikəncələ başlanır o zamandan. O zamandan şikəncə başlanır. Başlanan ki, tutulan adamı gicəldələr, qorxudalar və etirafa çəkələr. O ləhzədən ki, tuturlar. Və təbiidir ki, o ləhzə ki, adamı hər kəs tuturlar, təbiidir ki, təlaş edək müqavibət edək, təbiidir ki, təlaş edək qaça, tutulmuyor. Və bu arada mümkündür bir balaca dərgilikdə qabağa gələr, mümkündür bir balaca dərgilikdə şikəncə adı qoyulmuyor. Vəli Cümhuriyyə İslamın məmurlar tutmaq həmin kötəyə vururlar, hər dəmin əllərindən gəldi olanın tutulanı başlayıb vururlar və dərbağa şikəncə o zamandan orasından başlanır. Cümhuriyyə İslamın dəvədə o zamandan ki, İsmail Bəxşini tutublar, ya hər kəs tutublar, şikəncə oləsədən başlanıbdır və şikəncə verilibdir o adamlara. Binabərin Cümhuriyyə İslamı da kanunun demək olar ki, o zamandan ki, başlanıbdır ki, deyirlər ki, nə dərgillik oldu, o özü müqavimət elədi filan, müqavimət elədi xilq, Cümhuriyyə İslamın məmurları vurub əbləsin, başlıqda vurmağa. Yəni, dərbağa şikəncə oradan başlanıbdır. Odur ki, o kanunən şikəncədir və heç günə müqaviməti zat deyilir. Balaca bir müqavimət, balaca bir dərgirdək. Şikəncələr o zamandan başlayıbdır, bəli. İcazə verin, bir az dəqiqdər tərifimiz olsun şikəncədən. Çün əlan bu məsələ də var ki, xob, müqavimət eləyibdir, bir dənə zindanı vəxt müqavimət eləyir. Qoyaq o yana həqqi hüquqi ki, bir dənə dəskir olanda həqqi hüquqi nəminədir, nə cür eləyə bilər, müqavimət eləyə və getməyə və nə... Bu həqqi hüququn qoyaq o yana. Şikəncə əmrində siz danışaq. İcazə verin, açıq tər danışaq. Şikəncə nəsən mənisi, məfhumu nə minədir? Şikəncə məni, xassı nə minədir əslən? Şikəncəni müxtəlif tərəflər edibdir. Qoy, o yerlərdə ki, yazılıbdır şikəncənin əmrində.
Dictionary Oxford işkəncəni belə tərif edir. Deyir ki, birin bir işə vadar eləmək üçün və ya ondan ittilaat almaq üçün o adama böyük bir cismi ya ruhi dət verən hər bir rəftardır. Yəni, hər bir rəftar ki, tutulan adama əziyyət verə, işkəncə verə, azar verə, azar ruhi ya cismi verə və xatirə bunun ki, ondan ittilaat alına, ona işkəncə deyilir. Ya Konvansiyonu Sazmanı Milal Əleyh İşkəncə, maddi 1, belə deyir ki, xülasəsi budur. Deyir ki, işkəncə bir adamla olan hər cürə əmdi rəftardır ki, ondan ya da ayrısından ittilaat almaq üçün və ya onu etirafa vadar eləmək üçün onu ağır cismi ya ruhi dərdə salır. Yəni, dərbağə hər cürə rəftar ki, bir insanla olur və onu əziyyətə salır, cismi lahazdan, ruhi lahazdan əziyyətə salır və əmdi bir rəftardır və ittilaat almaq üçün onu, bu rəftar onunla olur. Buna deyilə işkəncə. Təbiidir ki, Cümhur İslamının məmurları hər kəs tuturlar. Tutmaq əmin başlayırlar işkəncəyə, ittilaat almağa, söz səhməyə və əziyyət edirlər. Bu adam fişar altındadır, bu adam fişarı ruhi, fişarı rəvani və fişarı cismani gəlir. Budur ki, işkəncə olasından başlanır və bu işkəncənin xulası tərifidir. Bəli. İşkəncənin təsiri, əlazı ruhi fərdin üstündə nə minədir? Bu işkəncə adamı vurur, hədəfi budur ki, vura adamı kamilən dağda, kamilən belə hazı cismi paralayz elə, yəni əliyyətdən sala, belə hazı ruhu adamı kamilən dağda. İşkəncənin hədəfi budur. Və hədəfi budur ki, adamı o hədəfindən ki, varıdı, dalıya qaytara. Tamam işkəncənin hədəfi budur. Və ona görə ki, vəhşiyana tərin şəkillərlə, vəhşiyana tərin şivələrlə əziyyət azara başlayırlar. Vurmaqla, fiziki vurmaqla, ayaq altına aşağıda vurmaqla, adamın başına vurmaqla, ruhu fişar verməqla, yaman yoğuz deməqla, familiyalarına, dədənənəsinə, bacı qardaşına yaman yoğuz deməqla adamı fişar altına salırlar. Bu vəziyyətdə bu işkəncədir vaqən. Vəli sualınızı bir dəfə də mənə fikir eləyin ki, çox tozirlərlə danışacaq. İcazə verin, bu cür soruşum. Məsələn, dəskir edirlər, deyirlər ki, əsən döymürlər. Salırlar bir dənə infiradiyə, neçə müddət infiradə saxlayırlar. Xob, bu kötək dəyir, döymək dəyir. Ya təhdid edirlər ki, əlan sənə təcavüz eləyəcəyik. Ya əlan xanvadüvə, bacıva filana gətirəcəyik, bir gözünün qabağında təcavüz eləyəcəyik. Ruhi lahazdan bulan təsirləri o zindanın ruhiyyəsində nə minədir? Ruhi lahazdan nə təsiri vardır? İşkəncəyi ruhi mənzurumdur. İşkəncəyi ruhi ki, vaqan zindanını kamilən ruhi lahazdan dağıdır. Yəni, həmişə fişar altındadır. Bu fikirlərdir ki, nə iş görəcəklər, nə yiyəcəklər, xanavadəmlə nə yiyəcəklər, mənlə nə yiyəcəklər, biləxələ toğun edirlər, təhqir edirlər. Bu fişar, həmişə fişar, mudam fişar gəlir. Bu fişarın təhsilləri çoxları olublar ki, vaqan zatlarını əldən veriblər, ruhiyyələrini əldən veriblər, dəli olublar. Və kontrolların kontrolü fikirlərini əldən veriblər. Bu zaten fişarlarında vaqan müqavimət eləmək çox rahat deyil, çətin bir işdir. Çox azları eləyə bilər müqavimət eləyə. Eləyə bilər müqavimət eləyə. Mütahat Cümhuriyyə İslamının kullan işkəncəgərlərinin hədəfi budur ki, adamları kamilən dağıdalar, sınırlara dağıdalar və aradan apararlar. Və budur ki, tamam olar ki, yaman yoğuz deyirli xanavadələrinə sənin də əlindən bir iş gəlmir, gözündən defələyəsən. Bir söz deyir ki, cavabını verə bilmirsən, bir rəftar edirsənlən cavabını verə bilmirsən, xiyabanda keçəndə biri yaman desə sənə, dönəsən cavabını verəsən, dönəsən yaman deyəsən, o şikancədəlir. Yəni bir yerdə ki, heç iş görə bilmirsən, nə durub o sənə bir sildə vursa, sən də ona bir sildə vura bilirsən, nə o sənə yaman deyəndə, sən də ona yaman deyə biləsən, gələk ağzını bağlayasan, eşidəsən, onları hey eşidəsən, fişar gələ bilə və fişar ruhu gələ, tamam bunlar işkəncədir. Çünki öz əlindən bir iş gəlmir, öz əlindən məcbur edib orada oturasan, onların sözlərini qulasan, qulasasan, familiyalar və yaman yoğuz illər, ənvay müxtələ işkəncə verirlər, nə xoş olsan, bimarısına parmırlar, dava dərman olsa dava dərmanı qoymuna yiyəsən, mülaqat var gəlir, mülaqatlar var, toğun edirlər. Cəl, mənim sualım budur. Diraz müddətdə və o kutah müddətdə asar, işkəncə fərdin üstündə nə minədir, zindəqanlığı nə cür olur ondan sonra işkəncə görür.
bir adli zindəqanlıq olur, ya dəyişilir o zindəqanlıq? Çoxlarına dəyişilir. Şikancə, vaqan şikancə verəndən sonra o adam ki, şikancənin əlindən qurtulub qaçır, yəni çıxır zindanın eşiyə. Onların dətləri, əsəratı bəzilərində tulani müddət zaman, bəzilərində axır ömürlərinə kimi qalır. Çoxları vardır ki, ayaq altında kablo vurublar, ayaqlarının altında kablo vurublar, şikancə ediblər. İndi də o şikancəyə fikirləşəndə ehsası dərd edir, ehsası ağrı elə ayaqlarının altında. Ya yuxu, vəhşətnək yuxular görürlər. Ya məsələn, qəmnak olurlar çox zamanlar. Eşitə görəndə görsən, əfsürdədirlər, qəmnakdırlar. Bu təsiratdır ki, axır ömürlərinə kimi qalır və çoxları zad olurlar. Öz işlərindən, gördüyü işlərindən pəşiman olurlar. Deyilir ki, kaş bu işi görməyəydim. Bu təsiratı mənfi işkəncədir ki, adamlar üstündə qalır. Cəmiyyənin üstündə nə təsiri vardır? Aya cəmiyyəni mərub eləyir, aya mübarizəni mərub eləyir. Cəmiyyənin üstündə nə təsiri var şikəncənin? Kamilən cəmiyyəni qorxudur şikəncə. Cəmiyyə görürsən ki, Cümhur İslamı şikəncələrin iftiharla görsədir, nümayişə qoyur. Mediyaya, ictimaiyyədə görürsən, Facebookda, önündə, bu yanda nümayişə qoyur. Hətta Daesh də görürsən, öz şikəncələrin nümayişə qoyur ki, adamları vəhşətə sala, qorxuya sala. Şikancənin vaqan cəmiyyə zadı təsiri budur ki, cəmiyyəni qorxuya salar və deyək ki, bəy vay bu işləri görməyək, görsək şikancə eləyəcək və bu vəziyyətdə salacaqlarımızı bu işlərimizdən görməyək. Muntaq lazımdır bunu ki, deyəm ki, cəmiyyə biləxərə özün öldürə bilməz, yəni cəmiyyə xudkuşluğa əl vura bilməz, cəmiyyə gəlir özün qabağa para, etiraz eləyə və o şeyləri ki istəyir, yaxsı bir zindəqanlıq ki istəyir, istəyə və cəmiyyəni mərub eləmək olmaz, dalıya salmaq olmaz, əqabrişində vadar eləmək olmaz. Bunu təhəb üçün bu İslamı təlaş edir bu işi görə. Vaxtımız üçün az qalıbdır. İki dəqiqənin içində lütf eləsiniz, deyəsiniz ki, şikəncə nə qədər gərək məmnun olar ki, mən bilərəm ki, Hizbi Komiskarəgəri bərnaməsində deyib ki, şikəncə gərək məmnun olar. Əsəl qülənin nəzəri nəminədir? İşarə eləyib işkəncə, onu bizə deyə bilərsən və kullandan niyə gərək məmnun ola deyə bilərsən? İşkəncənin mürründə Cümhur İslam başlayan Hizb-i Komünist Karagərinin bərnamasında bizim bərnamızda adı Yek Dünyayı Behtərdir. Onun bir bəxşində işkəncənin mürründə müşəxəsən belə deyir. Deyir ki, tutulan insanı, müttəhəm ya məhkum olan insanı hər cürə işkəncə eləmək, qorxutmaq, təhqir eləmək və onu fikri və rəvanı fişara salmaq məmnudur. Və məmnudur və bu iş bir cürmü cinayi sayılır. Hizb-i Komünist Karagərinin bərnamasında Roşan sürətdə belə deyir ki, şikancə məmnudur və şikancə özü cürmü cinayidir. Biz kamilən şikancənin müxalifiq, şikancə qeyri-insanı rəftardır ki, insanların olur və kamilən gəlir məmnun ola, hər yerdə gəlir məmnun ola və hər şərait gəlir kamilən məmnun ola. Bu bizim qoşan nəzərimizdir. Niyə gərək məmnun ola? Buna da işarə edə bilərsiniz. Əvvələn şikancə ki, insanın həqqi oğuna qoşan bir təcavüzdür. Hər insanın həqqi vardır ki, azadana fikrin deyə və əqidəsin deyə və etirazı bəyan eləyə. Və bu azadlığı ondan almaq, onu şikancə eləmək, əziyyəti azar eləmək və onu öz əleyhinə, öz xasının əleyhinə vadar eləmək bir təcavüzdür insanlara hüquqına. Odur ki, gələk məmnun olur ki, düz deyil şikancə. Adlı zindanların mürdündə, ələn işarədəz əqidiyə, fikrə, biləxərə, nəzərə, müxalifət və nəminə hükumətdə vardır. Buna işarədə, vəli adlı insanların o mürdə də hizb mütəqiddir ki, gərək şikəncə məmnun ola? Kamilən şikəncə gəlməmələ, hər kəsə gərək şikəncə məmnun ola. Mümkün bir adlı məmləkətdə, normal bir şəraitdə biri bir cürm eləyə və intizamın yürürlər, adamı tutanlar və dadqa çəkələr. Heç kəsin həqqi yoxdur, heç dövlətdə, heç hükumətdə, heç kəsin həqqi yoxdur. Birin fiziki və ya ruhu şikəncə eləyə, birin fişar altında, hətta fişarı ruhu altında salat ki, səni məcbur eləyələr ki, sən öz əleyhivə danışasan. Odur ki, adlı zindan, adlı olaq, siyasi olaq, qeyri-adlı olaq, şikəncə, hər növ şikəncə, çə ruhu olaq, çə fiziki olaq, kamilən məmnudur. Mütəssifənə vaxtımız qutarır əl-an. Mən sizdən təşəkkür edirəm, cəl-cəlilik bərnamədə şirkət eləmişdiniz.
Xoş gəlmə. Sizə xoş gəlmə. Sağ olun. Əziz tamaşaçılar, bənnamı həmbəsi insanı saat 6:30-da İran vaxtı ilə pəxş olur. Mən İrəz Rizayi Araşı Nasır otaqlarımda sizlərə səlamətli, şadlıq, xoşallıq arzulayırıq.